Salam, sabahınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Sadılı qəsəbəsində təcili olaraq 4 sot torpaqda bir böyük salı, eyni zamanda 3 otağı olan bax belə bir həyət evi satılır. Qiyməti 140 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda zalını sizə göstərirəm. Zalın uzunluğu 12, eni isə 4.5-dir. Otaqların ikisi 4-ün 4-ə, biri isə 4.5-ın 5-ədir. Bax, bu cürdür. Əla və keyfiyyətli təmir olunub. Kör otaq yoxdur, hündürdür. Bax, bura deməli, ölçüsünə görə böyük otaqdır. İndi isə 2-ci və 3-cü otaqlara keçirəm. Yəni, 2 qat kubiklə hörülüb, hətta evin içərisində olan divarda görmək mümkündür. Bura isə, deməli, 2-ci otaqdır, yəni 4-ün 4-ədir. Sənədi çıxarışdır, yəni bu həyət evinin öz sənədi, evin öz sənədidir çıxarış. Asan xidmət dalğı satqıya gedən sənəddir, 97 kvadrat metrdir, bura isə deməli 3-cü otaqdır. Dediyim kimi, Gəncə şəhərində, Sadılı qəsəbəsində yerləşir bu həyət evi. Yenidən zalını və otaqların necə yerləşməyini sizə göstərirəm. İnsan avisinin alt hissəsinə, eyni zamanda baxçasına çıxıram. Bax, belə bir həyət evinin qiyməti 140 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Bax, hal-hazırda, deməli, navesin alt hissəsini görmək mümkündür. Navesin alt hissəsi 4-ün 12-yədir. Bax, bu cürdür. İndi isə qapıdan, yəni darvazadan giriş hissəsində dururam. Evin xarici görünüşünü görmək mümkündür. Akuratlıdır, əla və keyfiyyətli təmir olunub. Ümumiyyətcən, ev, bu həyət evinin özü. Bax, yenidən, deməli, pəncərələrini sizə göstərirəm. Navesin alt hissəsində 4 pəncərəsi var. Mətbəqi böyükdür, yəni 3-ün 7-yədir. Bax, bu cürdür. Yenidən deməli, mən sizə mətbəqini göstərirəm. Uzunluğu haradasa 7-dir, eni 3 metrdir. Hamamı da əla təmir olunub. Yəni, bunu mən sizə görmək mümkündür. Hal-hazırda razivalkanı göstərirəm sizə. İndi isə, deməli, hamamın ölçüsü 2-nin 3-ədir. Bax, bu cürdür. 4 tonluq su bakı var. İndi isə baxçasına keçirəm. Deməli, bu həyət evin Gəncə şəhərinin Sadlı qəsəbəsində yerləşir. DOST 84-ə yaxın bir ərazidə demək mümkündür. Bundan başqa hərbi qospitala yaxın bir ərazidə demək mümkündür. Bundan, yəni bu Sadlı qəsəbəsində bildiyiniz kimi 17 nümrəli orta məktəb yerləşir. İndi isə evin xarici görünüşünü sizə göstərirəm. Bax, baxçasında bir neçə növ ağac var. Deməli, bax, bu zalın alt hissəsi splaşonu badvaldır. Böyükdür, hündürdür. İndi mən sizə badvalını göstərirəm. Bax, belə bir həyət evinin qiyməti 140 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Yenidən, deməli, üç tərəfdən barısı olmağını sizə göstərdim. Bax, belə sizlərə uğurlar.